Karbon canlılar üçün ən həyati elementdir. Çünki bütün canlı maddələr karbon birləşmələrindən əmələ gəliblər. Hüceyrə qılafından ağac qabığına, göz billurundan yumurta ağına qədər çox fərqli üzvi maddələrin hamısı karbon əsaslı birləşmələrdən təşkil olunur. Karbon atomu hidrogen, oksigen və azot atomları ilə çox fərqli həndəsi forma və ardıcıllıqda 1 milyon 700 minə qədər fərqli şəkildə birləşərək müxtəlif maddələr əmələ gətirir. Karbonun ən əsas xüsusiyyətlərindən biri ardıcıl düzlərək çox asanlıqla zəncir əmələ gətirməsidir. Karbon birləşmələrinin bəziləri sadəcə bir neçə atomdan ibarət olur, bəziləri isə minlərlə, hətta milyonlarla atomdan meydana gəlir. Bütün elementlər arasında təkcə karbon atomları bu qədər uzun və daimi birləşmələr əmələ gətirilir. Karbon əmələ gətirdiyi birləşmələrin sayı və müxtəlifliyinə görə digər elementlərdən tamamilə fərqli, özünə məxsus quruluşa malikdir. İndiyə qədər karbonun 500 000-dan çox müxtəlif birləşməsi müəyyən edilmişdir. Ancaq bu belə, karbonun xüsusi dizaynı haqqında çox az məlumat verir, çünki karbon bütün canlı maddələrin əsasını təşkil edir. Karbon atomunun gücünü tam anlamaq üçün bugün elm çarəsizdir. Elm adamları laboratoriyalarda hər gün yeni birləşmələr əmələ gətirirlər. Hal-hazırda təqribən 2 milyon birləşmədən bəhs etmək olar. Dövrümüzdə karbon atomunun 1 milyon 700 min birləşmə əmələ gətirdiyini bilirik. Digər elementlər cəmi 300 min birləşmə əmələ gətirir. Ancaq karbon qeyri-adi şəkildə tək başına düz 1 milyon 700 min birləşmə əmələ gətirir. Elmə məlum olan bütün birləşmələrin 85%-ni karbon atomu təşkil edir. Karbon atomunun əvvəlcə necə meydana gəldiyi isə başqa bir möcüzədir. Karbon atomu nəhəng ulduzların mərkəzindəki bir sıra nüvə reaksiyası nəticəsində əmələ gəlir. Ancaq bu reaksiyalar o qədər həssas fiziki müvazinətə malikdir ki, bunu kəşf edən ingilis elm adamı Fred Hoyle belə bir materialist olmasına baxmayaraq fövqəl təbii şüur fizikaya müdaxilə etmişdir deməli olmuşdur. Allah kainatı qüsursuz ahənglə yaratmışdır. Hoyle fövqəl təbii şüur tərifi ilə uca Allahın açıq-aşkar varlığını qəbul edir.